Deyirəm ki, ay səyyad. Deyirəm ay səyyad. Baxarı görüm, göstərə biləcəm sənə ay səyyad. Hə! Hə! Hə, yaxşı! Tanış gəlir, gör ay səyyad. Bura bax. Bax, aa, nə deşən? Salamat sana. Bax, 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 qızıl balıq. Düz dəmirin altında. Düz dəmirin altında. Səyyad, yerim məlum, Səyyad, gəl. Gəl, qaqa, dəmirin altı doldu qızıl balığın. Hə, inşallah. Gələcəyik bura səninə, Səyyad.